Bağışlayan və mehriban Allahın adı ilə. Hücr İbni Udey. Rollarda Məhəmmədəli Keşavərz, Həbib Dehqan Nəsəb, Ənuşirəvan Ərcümənd, Cəmşid Cahanzadə, Siyavuş Təhmürəz və başqaları. Qrim üzrə rəssam Məhin Nəvidi. Bəstəkar Məcid İntizami. Rejissor assistenti Kərim Əkbəri Mübarək. Səhnə tərtibatçısı Xosrov Xurşidi. Quruluşçu operator Məziyar Pərtu. Prodüser Əmir Hüseyn Şərifi. Ssenari müəllifi və rejissor Tacbəxş Fənai. 4-cü hissə. Qardaşların evdədir, Səlma? Yox, babaları ilə bazara gediblər. Atan evdədir? Bəli, namaz qılır. Bayaqdan elə namaz qılır? Bəli. Eşitdiyimə görə bir gün ərzində 100 rükət namaz qılır. Bəli. Yaxşı, bəs onda işlərini nə vaxt görür? Gün ərzində 12 saat işləmək bəs deyil. Əlbəttə bəsdir, amma mən belə bacarmaram. Atam son günlər çox qəmgindir. Mənim atam da bu cəmaatın əlindən lap cana gəlib. Başa düşə bilmirəm ki, Zəhra övladlarının təhqir olunduqlarını görə niyə səsləri çıxmır? Görəsən kimdir? Mən gedib açaram. Salam ata. Aleyküm salam qızım. Sən yenə buradasan? Səlma üçün darıxmışdım, gəldim. Səlmadan ayrı qala bilmirsən? Üzümü çevirən kimi Səlmanın yanındasan. Salam əmicəm. Salam əminin gülü. Atan evdədir? Bəli, namaz qılır. Buyurun. Selamun aleyküm. Aleykümselam. Hoş gelmişsən. Hoş gelmişsən. Buyur. Buyur əyləş. Ya Allah. Biz ailəlikcə bu evə baxlanmışıq. Gözüm üstə yeriniz var. Hoş gelmişsiniz. Maşallah, uşaqlar böyüyüblər. Həm Səlma, həm də Əbdürrəhman. Bəli, bəli, bəli. Artıq müstəqil həyata atılmalarının vaxtıdır. Nə olub əziz dostum? Əgər oğlun olsaydı deyərdim ki, elçiliyə gəlmisən. Kaş oğlum olaydı və Səlmaya elçiliyə gələydim. Amma əfsus. Çox pis zamanda yaşayırıq.
Muaviye'nin hakimiyet üslubu değerleri değişmiştir. Cemaat ise dünyanın vurğunu olub. Dünya ile ahiret arasında tarazlıq yaratmağı meyli, yoxa çıxıb puç olub. Əlinin əleyhinə danışılan bu qədər sözlər əbəs yerə deyil. Qorxurlar. Onun məramının yayılmasından, insanların ədalət tələb edəcəklərindən qorxurlar. Görünür, ədalət məramı zalımı geri oturdur. Zalımsa öz növbəsində narahat olur. Amma ədalət sevərlər də sakit oturmurlar. Əlbəttə, hər kəsə də inanmaq olmaz. Çünki hər kəs öz dünyasının fikrindədir. Açın görüm. Salam. Salam. Üz-gözü niyə yaralıdır? Qardaşım hardadır? Salam. Salam. Sənə nə olub? Nə baş verib Əfifə? Qardaşım hardadır? Qardaşım bura gəlib. Hə, buradadır. Hücrü Bünüdeyin yanındadır. Ata, nə olub? Ata, nə olub axı? Gəlin görün nə baş verib. Gəlin ata. Nə olub? Bilmirəm, bebim çox pərişandır. Həyatım, məhv olub qardaş. Uşaqlarım necə olacaq? Danış görüm nə olub? Yenə fitnəkarlıq eləmək fikrindədirlər. Ərim də onlardan biridir. Xəvaric. Necə yəni? Hardan bilirsən? Bu gecə yenə də bizim evə yığışıb məsləhətləşirdilər. Allah şeytana lənət eləsin. Bunlar cəmaatdan nə Bəs istəyirlər? sənin uşaqların hardadır? Qardaşımın evinə aparmışam. Burada olduğunu söylədilər. İndi mən neyniyim qardaş? Nə eləmək lazım olduğunu bilmirəm. Özümü itirmişəm. Əminsən ki, fitnəkarlıq eləyirlər? Sözlərini öz qulağımla eşitdim. Kufə hakiminə xəbər vermək lazımdır. Onun da canı təhlükədədir. Onun da? Nə demək istəyirsən? Həm onun, həm də əli ardıcılarının. Bilirsən kimlər idi? Ərim, Məsturat, Məaz İbni Cübeyr və digərləri. Məsləhətləşmədən sonra Məsturat rəhbər seçildi. Etiraz elədiyim üçün məni şallaqla vurdu. Əl çəkməyəcəklər. İndi biz neyniyək? Dostlarımızla məsləhətləşmək lazımdır. Məyər bu utandırıcı deyil ki, Osman İbn Əffanın qatilləri sərbəst şəkildə küçədə, bazarda gəzişirlər, heç kəs də onlara bir söz demir. Dininizi kənara qoyub dünyanızı seçmisiniz. Amma o dünyada məndən də, səndən də soruşacaqlar ki, niyə Osmanın qətlində iştirak eləmiş əli ardıcılları yanınızdan keçəndə onlarla işiniz olmadı? Niyə oraqlarınızdan yalnız içi boş qamış kəsəndə istifadə elədiniz? Hə? Halbuki əlinin tərəfdarlarının başını kəsməliydiniz. Ey, qoca! Biz Osmanın qisasını almaq istəyirik. Bizlə gedirsən? Gedirəm!
İbn Abdülmelik, salam aleyküm. Aleyküm selam. Buyurun. Pis deyirlər. Neçəyədir? Neçəyə istəsəz? Elə bilin ki, öz malınızdır. Yerdən yığmısan ki, peşkəş eləyirsən? Üstündə zəhmətim olmasaydı, bunu sənə pulsuz verərdim. Çox yaxşı. Hamısını səndən alıram. Hər biri üçün 1 dinar. Necədir? Səxavətli insansan. Mən ondan da azına qaniyəm. Sonra da onun yerinə oturub 2 dinara sat. O tacir və alimdir. O hara, hinqozu satmaq hara. Sən də ticarətlə məşğul ol və onda bu əziyyətli işdən qutara bilərsən. Ticarətlə məşğul olum, hansı pulla? Hansı sərmayə ilə? Ola bilsin bəxt özü qapını döyür. Nə bilirsən? Necə? Neçəyə satırsan? Götür. Bu pul və sərmayə. Götür. Nəyə görə? Nəyin qarşılığında? Təşvişə düşmə, elə bir şey deyil. Mən sənə kömək eləyirəm ki, özün və uşaqlarını çətin vəziyyətdən çıxarasan. Səni tanıyıram. Qılınc oynadan və mahir at sürənsən. Axı, hind qozu satmaq və uşaqlarınınsa kasıb olması sənə yaraşmır. Artıq qılınc çalmağı kənara qoymuşam. Yalnız qurban olduqlarım peyğəmbər övladlarının sözü ilə yenidən qılıncı qurşanacam. Bu sözləri bir kənara qoy İbn Əbdülməlik. Zaman artıq başqa zamandır. Keçənlər keçmişdə qaldı. Öz qılıncınla alver elə. Həyat yoldaşına və uşaqlarına günahla ki, elə bu hind qozunu yemək arzusu ilə yaşamasınlar. Nə danışırsan kişi? Necə yəni keçmişdə qaldı? Keçmişdə qalan nədir, hə? Məyər daha Allah mövcud deyil? Məyər haqq ölüb? Məyər Əli ibn Əbu Talibin övladı Hüseyn ibn Əli sağ deyil? Dəlisən yoxsa şeytana aldanmısan? Bu mis pul kisəsini götürüm və sənin yanında haqq üçün Fatihə oxuyum? Hə? Dünyaya xatir övladlarımın axirətini məhv eləyim? Biraz yavaş danış. Niyə qışqırırsan axı? Yaxşı eləyirəm, qışqırıram. Ay cəmaat! Bu məsturət məni satın almaq istəyir ki, onun kimi nahaq yolda qılınc çalım, qardaş qan axıdım. Allah şahiddir, siz də şahid olun. Və yadda saxlayın ki, mən özümü satmadım. Götür! Sən cəzasız qalmayacaqsan. Əli ibn Əbu Talib nə günahın sahibi idi ki, məzlumcasına başını yardılar və özləri xilafət kürsüsünə əyləşdilər. Əlinin istədiyi nə idi ki, o əkinçi, dəmirçi, tacir, qazi və balıq tutan insanların hamısının Allah yanında bərabər olduğunu söylüyürdü. Bu su, gördüyün bu sakit suyun özü də onun bərəkətindəndir. Əli rəhmət yağışı idi, başa düşürsən? Boş yerə gözümüzü səmaya dikir və suya tor atırıq. Olmaz ki, başqa bir yol seçəsiz? Hansı yolu? Bilmirəm. Hər halda bu yol deyil. Yaxşı, sən də görüm. Fərad çayının kənarında boş tor. Niyə? Çünki bu suyun gözəl nemətlərinin hamısı Müğeyrəyə məxsusdur. Sənə və mənə yox. Əlinin dövründə belə deyildi. Nə qədər ki, Müğeyrə Kufə hakimidir, faydası yoxdur. Əgər Müğeyrəni aradan götürə bilsək, Fərad çayı daha bərəkətli olacaq. Səninsə torun həmişə balıqla dolu olacaq. Ac qarna və boş əllə mənim Müğeyrə ilə nə işim var? Düz deyirsən, düz deyirsən. Əgər tək olsaydın, sən deyəndi. Amma Kufə şəhərinin sənin kimi düşünən cavanları çoxdur. Yaxşı, da görüm nə etməliyik? De görüm, sən bizlənsən? Hə. Çox yaxşı. Elə isə məndən xəbər gözlə. Tuta bilirsənsə tut məni. Əlbəttə tutacağam.
çəkilin uşaqlar. Burada nə inirsiniz? Çəkil geri. Daş atma ay oğul. Atan indi gəlib yemək istəyəcək. Hə. Get su küzəsini mənə gətir. Baş üstə. Gətirdim ana. Mənə ver. Dayanın! Onlar Abdullah ibn Abdülməlikin arvadı və uşaqlarıdır. Əl işyələridir. Yaxşı dərs alacaq. Hamısını öldürün. Sən Abdullah ibn Abdülməlikin həyat yoldaşısan? Bəli. Məndən nə istəyirsiniz? Ərinin fikirləri ilə razısan? Nəyi nəzərdə tutursunuz? Əli haqda deyirəm. Bəli. Onun haqqında əksinə düşünənin insafı yoxdur. Hətta əgər ona zidd olsaydın belə, sən ölümə layiq idin. Çünki onun arvadısan. Ha belə uşaqların da onun övladları olduğu üçün. Öldürün onları! Öldürün! Ana, kömək Nə gözləyirsən, at onu quyuya, at! Gəlin gedək! Deyəsən orada nəsə olub. Gedək baxaq. Ay Allah, bu nədir? Əsma. Mən bu tərəfə gedim, palıd qozaları yığım. Sən burada qal. Məni gözlə. Baş üstə.
Höcür, Deyəsən anası onu atıb gedib. onda yəqin qızdır. Yazıq, onun günahı nədir? Ata-anası ondan imtina eləyib. Qız da olsa, onu özümlə aparacağam. Əgər biz onu götürsək, buna görə bizi cəzalandıracaqlar. Yox, qoymaram. Qoymaram ki, yırtıcılara yem olsun. Buna imkan vermərəm. Tezliklə onu səndən alıb öldürəcəklər. Yox, heç vaxt bunu eləyə bilməzlər. Həlimə, Düzdür. Gedək. Gedək Həlimənin yanına. Həlimə! deyəsən yoxdur. Nə baş verib uşaqlar? Höcür, hani? Nə olub axı? Mən bu uşağı meşədən tapmışam. Anası onu atıb gedib. Ver bir baxım. Ay Allah. Gəlin belə danışaq. Bu əhvalat öz aramızda qalacaq. Bu əhvalat aramızda qalacaq, özü də əbədi. Deyin ki, mən bu uşağı başqa qəbilədən gətirmişəm. Adı da Əsmadır. Əsma? Əsma. Dostlar, icazə verin mən gedim. Nə deyəcəyimi yaxşı bilirəm. Onu yumuşaldacağam. Odur, gəlir. Selamun aleyküm. Yaxşı, siz eşidirəm. Biz Muğeyrə ilə danışığa gəlmişik. Mənimlə danışın. Əmirin sizinlə danışmağa vaxtı yoxdur. Burada? Sarayın həyətində? Axı divarların da qulağı var. Burada yad adam yoxdur. Danışın. Bizimlə sizin müştərək düşmənimiz var. Amma siz bizim əlimizi bağlamısınız və özünüzün də onlarla işiniz yoxdur. Bu məsələ barəsində danışmağa gəlmişik. Yaxşı, deyin görüm, təklifiniz nədir? Eşidirəm. Bizim Muğeyrə ilə işimiz yoxdur. Əllərimizi açın ki, Kufədə olan Əli tərəfdarlarını yerlərində otuzduraq. Sizin əlləriniz bağlı deyil. İstədiyinizi eləyə bilərsiniz. Bir şərtlə ki, məsciddə əmirdən nə eşitsəz, özünüzə götürməyin. Əmir kimsənin tərəfini saxlamaq istəmir. Gedə bilərsiniz. Gedək. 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 Buyurun. Nahaq kənarınızda dura-dura haqqı təhqir eləməyə başınız qarışıb. Sən elə bilirsən ki, dediklərimi öz istəyimlə deyirəm, xəlifənin fərmanıdır. İtaət eləməyə bilərəm, hə? Mən heyrət içindəyəm. Allahın əmrindən necə boyun qaçıra bilirsiniz? Məni danlamaq istəyirsən? Bəli. Çünki nəcasətdən yalnız nəcasət törəyər. Təhqirdir. Amma mən bunu təhqir kimi qəbul eləmirəm. Yaxşı yerə yozuram. Əli İbn Əbu Talibin ardıcılları ilə nəcasəti yumaq. Yaxşıdır. İndi mən də siz də məşğulsuz. Namazdan sonra bu dəstə haqqında danışarıq. Nə Muaviyə haqqında, nə də Əli haqqında danışmayacağıq.
Bizim cemaat əcəb vəfasızdır. Şam, Mədinə, Bəsrə, Küfə və Misir əhlindən yalnız bir dəstə adam boyun əymədi. Nə onları ram eləmək olur, nə də pulla ələ almaq olur. Dəlidirlər mənim əzizim, dəli. Ye. Aman Peyğəmbər qarğışının əlindən. Doymuram. Əgər onların özləri dünya rahatlığından əl çəkib qılınc istəyirlərsə, özləri ölüm arzusundadırlarsa, sən niyə tərəddüd edirsən? Öldür getsin. Cemaat çox qorxaqdır. Amma onlar mərd insanları daha çox sevirlər. Elədir. Amma sonunu düşünənlərə də sitayiş eləyirlər. Dostlarının dediyinə görə Əliyə bənzər bu yeganə Əli yadigarı ilə mən nə edəcəyimi bilmirəm. Həbs elə onu, at zindana. Əleyhinə də şəhadətnamə hazırla. Sonra onu da, dostlarını da əli bağlı qılıncdan keçir. Hamısını. Əl-ayağı bağlı mənim qılıncıma yaxınlaşan zaman minlərlə göz onu müşayiət edir. Məni qorxudan da bu gözlərdir. Əgər o gözləri qorxutmaq istəyirsənsə, sənə hücum eləməmiş, sən onlara hücum elə. Bu böyük həngamədir. Qərara gəlmək çətindir. Bircə onunla bacara bilmirəm. Bəli, böyük əngəldir. Səni başa düşürəm. Kömək elə bir çıxış yolu tapaq. Məlum deyil. Məlum deyil bu dediyin əlinin yeganə varisi hücum eləyir, yoxsa hücuma məruz qalır. İrəm parçaları, Kaşan kalçaları, gel ay müşteri. Salam olsun Nəhrivan'da öldürülenlere, salam olsun Nəhrivan'da öldürülenlere, salam olsun Nəhrivan'da öldürülenlere. Salam olsun Nəhrivan'da öldürülenlere. Sən de görüm halalsan ha? Ehvazdanam. Əhvaz? İranlıdır. De görüm Nəhrivan'da öldürülenlere salam olsun, de. Siz kimsiz, məndən nə istəyirsiniz? Məni hətta öldürsəz də dediyinizi təkrar eləməyəcəm. Əliyə lənət göndər. Mən sizin tərəfdarınız və əlinin düşməni deyiləm. Onlar da əli ilə döyüşməsəydilər, indi sağ idilər. Lənət göndərməsən. Niyə vurursunuz? Ay Allah'tan bir xəbərlər. Dayanın. Əl saxlayın. Öldürün onu. Al payını. Al payını. Vurun onu. Vurun, onu da vurun. Sənə bu da azdı. Vurun, vurun. Öyrənə kimi deyil. Hə, vurun onu. Vurun. Vurun. Öldürün onu. Al payını. Dağıdın onun malını. Vurun onu. Sənə bu da azdı. Vurun. Al payını. Gəl qaçaq burdan, tez ol. Qaçaq buradan. Ne inirsiniz ay dəlilər? Bu ne işti? Rədd olun buradan. Neyirsiniz? Rədd olun buradan. Yorulmayasan. Allah köməyin olsun.
Gəldim. Nə olub babala? Niyə belə heyecanlısınız? Rənginiz niyə qaçıb? Xəvarişlər bazarı bir-birinə vurdular. Atam hardadır? Nə xəbər var? Hardan gəldiyi bilinməyən bir neçə naməlum şəxs bazarda Əli tərəfdarlarını döydülər. Dükanları qarət eləyib qaçdılar. Bir göz qırpımında Əli tərəfdarlarını döydülər. Sonra isə hamısı bazardan çıxıb getdi. Məmurlar isə baxıb gülürdülər. Qorxdum ata. Həyatımda ilk dəfə idi ki, çox qorxdum. Onlar da elə bunu istəyirlər. Cəmaatda qorxu yaratmaq. Yüyənlərini qırıblar. Bu nadan xavariclər yenə də yüyənlərini qırıblar. Bəs hökumət əskərləri hara baxır? Heç nəyə. Əllərini üstünə qoyub tamaşaya baxaraq gülürlər. Demək onların yalnız məzlum və zəiflərə gücləri çatır. Bəli. Pislərsə qorxu bilmədən öz pis, yaramaz işləri ilə məşğuldular. Yox. Buradan çıxıb getmək lazımdır. Neyniyək? Gedək. Mən getmirəm. Mən Kufədə qalıram. Heç kim burada qalmayacaq. Hara gedək? Yəmənə gedək. Kindi qəbiləsinə. Nə danışırsan? Bura bizim yaşadığımız yerdir. Heç yere getmirik. Peyğəmbərdən əvvəl yaşanan cahillik dövrünə qayıdan bu Allahdan dönmüş insanların arasında qala. Onlar Peyğəmbər övladlarını öldürdülər. Yox, sən nə danışırsan qadın? Yenə keçmişimizə qayıtmaq istəyirsən? Cahiliyyət dövrünə? Artıq qayıtmışıq. Görmürsən? Allaha iman gətirəndən sonra ona arxa çevirənlər, adını eşitməyən, ara sıra öz vicdanının səsinə qulaq asanlardan 1000 dəfə daha təhlükəlidirlər. Ata düz deyir. Geri dönməklə Allahdan üz döndərmək eyni şeydir. Hətta öz vicdanımıza pənah aparsaq belə, yenə Allahı tanımamışıq. Allaha pənah. Neyniyə bilərik Hücür? Böyük Allahın və Peyğəmbərinin yolunu davam etmək lazımdır. Əli və Hüseyn ibn Əlinin yolunu. Bəli, xavarici aradan götürəcəyik. Neyniyəcəksiniz? Əgər Əli düşmənləri seyirci qalmağı seçiblərsə, Əlinin dostları hələ də onun yolunu davam etməyə hazırdılar. Onları dayandıracağıq. Əgər bu yoldan dönməsələr, cavablarını qılıncla verəcəyik. Nə qədər bacarsan, hər yerdə Əli və ailəsinin əleyhinə danış. Baş üstə. Sifariş ver, hədis qoşsunlar. Şairlər öz şeirlərində bizi vəsf edib Əliyə söyüş yadırsınlar. Afərin. Hədis qoşanlara, şeir deyənlərə pul ver. Dünyanın qədrini bilən ağıllı alimləri, qaziləri, eləcə də raviləri mükafatlandır. Onlara pul ver. Elə ki, cəmaat Əli şiyələrinin qan tökən olduğuna inansınlar. Onların cahil və fərasətsiz olduğunu düşünsünlər. Xavaricin hərəkətlərini Əli dostlarının adına çıxart. Onları hörmətdən sal. Elə eləyəcəm ki, özüm bəstir deyəsən. Mən bəstir deməyəcəyəm. Görüm nə iş görə biləcəksən. Əli tərəfdarlarını öldür, bəhanə elə, töhmət vur. Elə ki, hamı onların hansı cinayətə görə tutulduqlarını bilsələr də, amma əllərində sübutları olmasın. Onların adına digər cinayətləri qoş. Oğurluq, qətl, dinsizlik, nadanlıq, xəyanət, müşriklik, nə bacarırsansa onların adına çıxart. Elə eləyəcəm ki, onların ağıllısı üçün
Küfədə əli şiyyəsi olmaq üçün şir ürəyi lazım olsun, avamları isə xəcalət çəksinlər. Əgər belə eləyə bilsən, bu şiyə məskən olan şəhərdən arxayın ola bilərik. Amma səndən gözüm su içmir Müqeyrə. Kaş geri çəkilməyəsən. Ay, aman bu qocalıq əlindən. Əyləşin. Mənə inanmırsınız? Yox, niyə ki? Sənə deyim ki, sən mənim Əli ailəsindən olan narahatçılığımı aradan qaldırdın. Sən mənim üçün çox qiymətlisən. Mən səni özümə vəfalı bir dost bilirəm. Yiyin, mən heç doymuram. Siz yeməyi adamısınız. Mənsə yuxu adamı. Mən getdim yatmağa. Əmiri narahat eləyən nəsə var? Bəli, kişi öz sirrini gərək xeyrxalq qardaşına söyləsin. Sirrini söyləmək istədikdə ya xeyrxalq insana söylə, ya da heç söyləmə. Müqeyrə, səndən başqa heç kəsə güvənmirəm, bildin? Ey əmir əl-möminin, əgər sirrini mənə danışsan, deməli, xeyrxalq və etibarlı bir insana tapşırımsan. Sənin sirrin nədir? Ziyad, Fars əyalətində qalan o Ziyad, bizə müqavimət göstərən atası naməlum o Ziyadı unuda bilmirəm. Onu düşündüyümdən gecələrdə yata bilmirəm. Ziyadın orada gördüyü işlərin sənin üçün əhəmiyyəti nədir? Buradan çox uzaqdadır. Ondan sənə zərər gəlməz. Amma əgər sən istəsən, bir işarə ilə işinə xitam verilə bilər. Rəqibi gücsüz saymaq axmaqlıqdır. Çoxlu var dövlət və saysız hesabsız əskərlə Farsın möhkəm qalalarından birində özünə yer eləyən tədbirli bir ərəbdir. Orada o hiləgərliklə məşğuldur. Hardan məlum ki, Əli ailəsindən biri ilə beyyət eləməyəcək. Əgər eləsə, mənə qarşı döyüşə başlayacaq. Və əgər belə olsa, bizim aqibət məlum olmayan çətin günlərimiz başlayacaq. Ey əmir əl-möminin, əgər icazə versəz, onun yanına gedər, onunla söhbət eləyərəm. Əlbəttə, get onunla yumuşaq və gülərüz söhbət elə. Onu ora Əli təyin eləyib. O biz tərəfdən arxayın olmayana qədər həmişə özünü Əlinin təyin elədiyi şəxs adlandıracaq. Çalış onu Şama gəlməyə razı sal. Mən onu gözləyəcəyəm. İndi isə gedə bilərsən.
Ubeydullah İbn Abbasa neyniyəcəksən? O Yəməndə hakimiyyətini itirmək üzrədir. Demək olar ki, son nəfəsini verir. Onun da tədbirini görmüşəm. Ana, atam və babam hələ də gəlməyiblər. Gələrlər. Gecənin bu vaxtına qədər harda qalıblar? Yəqin işləri var oğlum. Sən yat, yat əzizim. Bəs Səlmə hardadır? Çöldə gözləyir. Sən yat. Ay cemaat, hardasınız? Mənim iki gözəl balamı görmüsünüz? Ay! Ürəyimdən qanlar axır ay cemaat. Balalarımı axtarıram. Balalarımı. Kimsenin benim oğlanlarımdan xəbəri var? Onları iti qılıncla öldürüblər. Hey! Ay cemaat! Balalarımı iti qılıncla öldürüblər. Mən bir də balalarımı görməyəcəm. Başa düşürsüz? Ne oldu bana? Bu yanıqlı səs olan qadın kimdir? Yəmən valisi Abdullah ibn Əbbasın arvadıdır. Ged onu içəri gətir. Yəmənli xanımın başına nə gəlib ki, ana? Ösr ibn Əbi Əttat Muaviyyənin əmri ilə 2 övladını öldürüb. Özü də anasının gözləri önündə. Biçarə də dəli oldu. Nə qədər ki məmurlar gəlib çıxmayıb, tələs. Gətir onu. Kimin iki uşağın ölümüne göre deli olan, serkerden ve bedbəxt kadından haberi var. Kim o kadını görür? Kim o bedbəxt kadını görür? O tenha bedbəxt kadını. Mənə deyirlər ki, onları Üsr İbni Əbu Uqab öldürüb. İnanırsan? De görüm, inanırsan? İnanırsan? De görüm, sen inanırsan ki o benim 2 uşağımın boynunu kılınçla kesip. Günah. Günah! Günah! Bəsdir, sakit ol. Səbirli ol, bəs dağladın. Qalx.
Mənim uşaqlarıma bax. Mənim uşaqlarıma bax. Orada oynayırlar. Ora bax. Buranı deyirəm. Ağacın altına bax. Əcəb gözəldir. Əcəb. Qorxuludur. Ağlama, ağlama, ağlama. Film 2012-ci ildə Salam studiyasında dublyaj olunub. Dublyajın rejissoru Emin Abbasov, rejissor assistentləri Natiq Şəkərəliyev, Vüsal Məmmədov, səs rejissoru Hüseyn Həsənov, tərcümə edən Şahin Yəhyayev, inzibatçı Vaqif Aslanov, istehsalat müdiri Pərnisə Balamirzə qızı, dublyajın direktoru Emin Abbasov. Filmi dublyaj etdilər Nəcibə Hüseynova, Gülnarə Zülalova, Kazım Abdullayev, Pərviz Bağırov, Pərviz Məmmədrızayev, Səməd Hətəmov, Qədir Mirzə, Rövşən Məmmədli, Vüsal Xalıqoğlu. Texniki dəstək Butafilm Kino şirkəti. رسالتی حجب